Beska Okere Yağlarının baş sponsorluğu, Madeira Mebel ve bizim tarla markasının sponsorluğuyla Baldız serialı başladı. Qatar salım qırsa kız, seni yana sana baldız. Ne cür ki ben yanmışam, odlana sana baldız. Gelinlerin derdi baldız olur ya kaynana, kaynata göz yumurguna. Yaxşı kaynanalar gelinlerle gedir yola, yaxşı baldız da var ha. Kaş bizim baldız, duşa baldız eline, belki acıyor geline. Kırsa salım kırsa kız, seni yana sana baldız. Ne cür ki ben yanmışam, odlana sana baldız. Kırsa salım kırsa kız, seni yana sana baldız. Ne cür ki ben yanmışam, odlana sana baldız. Herenize yarım kent bəsdi. Tuya gelmemsiz ki. Sen demek istiyorsan ki, sen yığımcıl arvatsan da, ha? Ay yığımcılam, yığımcıl da öyleyim. Esas onu ki arvadam, bir kişinin arvadıyam. Aha. Atası bu. Aha. Benim kızımı bugünə qoyanın əlləri qurusun. Qurusun əlləri. Benim kızımı bugünə salan Rusiyadan qara xəbər alsın inşallah. Alsın qara xəbəri. Benim kardeşimin başını yaranı görüm, kız toyuna həsrət qalır. Ya da yok, kızı 5 defa ərə geçsin, qayıtsın Zübəri dədəsinin xarabasına. Geçsin, qayıtsın, geçsin, qayıtsın. Dilbət telini mağ yalacaq. Yenə qaldın ərsiz. Abi, deyirlər bu illər çox sərt qış gəlir. Gel alım da səni. Atapleyin de pulun vermeli ya. Benim bir can dostum var, kardeşim var, canlara deyən oğlan var. Tirepka mağa tanımırsınız. Sonra baxışarsınız da, vaxtımı niye alırsınız? Tirepkanı tanıyırsınız, yoksa söğüş yeyiz olursunuz? Ben heç kimi tanımıram, ben mektebe geldim dersen, geldim anamdan pul alım. Anam. Sen hiç özünü tanımırsan, kaldı ki mağa. Kızıma böyle baka bilmirim. Yüreğim parçalanır. Yok. Suruçunu ona ara vermeliyim ki ara geçsin. Tüm bu dedikodulara, bu qeybətlere son koysun. Aa! Ələsən, sənge çalsan, bilmirəm nə sən. Sən baratın şəklin öləndə belə əlində tutarsan ha. Meydin qabağında gedəndə. Götür mənim şəklimi as oradan. Sən öləsən, sənə iki dənə qarış deyərəm, cırıq-cırıq olarsan. Bildin, kim də bilməsə, Həsən Paşa mənim qarışlarımı yaxşı bilir. Ondan soruş, keçmə adam. Eləməyə hazıram. Deyirəm gün o gün olsun. Yine öz evimizdə. Mən belə yumurtalı alım gətirir. Sən də onu daha dilbənin şəklində yox. Tavya vurasan ki, ailə ye, ged işimə. Həm malış! Bu həyat mənim həyatımdır. Mən soruşmalıyam ki, sən kimsən? Malış? Onda belə çıxırsan, balış olsan. Bir dakika çıkmağını göstereceğim sana ben.
De görümle gelsin hemen hayatımda. İyi, ben burnumu dağıttı. Müjde ne hissedemsen? Ben neçə ildir Rusiyada yaşayırdım. Pulum yok idi vətənə gəlim. Bir arzum var idi ki, gəlim vətənə, Bakıya. Düz heç ümidim yok idi, ama el oldu ki, gəlib çıxdım. Əhd eləmişdim ki, qapı-qapı gəzib pul dilənim. Demek bu oğrudur, hə? Evet babacım, ya sen bilmiyorsun. Mağız sanıyor onu, tanıyırsan lan bunu. Tövbəm, mən bu triyapkanı birinci zəfədə görürəm. Çıx çölə, nə qədər səni öldürməmişəm, çıx çölə. Baba, babacığım! Ayıbdı ye. Vallahi ayıbdı. Qonum qonşu bizə lağ eləyər. Get əminlə barış. Bircə elə qardaş oğlu ilə əminin bir-birinə tüfək qaldırmağı qalmışdı. Onu da elədiz. Oh, güya tüfək qaldırım nə hardılar ki? O köhnə kişilər idi. Tüfəngi qaldıranda bir-birinin lobuna diriyirdilər. Bunlar ki, ne idi ki? O uşaq vaxtı dava-dava oynuyorduk, ondan idi da. Mövsüm, bax dünyanın işini bilmək olmaz. Bir de gördün ki, kişi öldü, səndən küsülü getdi. Bax, deyirəm sənə, kızı səni onun qəbrinin üstünə də bıraxmayacaq. Ya sən öləsən, əmim lapağını çıxardı bir. Az o məni yaxşı tanıdı, bilir ki, para verirəm. Bir dəfə nətər əsəbləşdirirsə da aldım, qucağıma apardım, əyək yolunun deşiyindən tulladım içəri. Lan, arvadının yanında heç vaxt kişiyə qışqırmaq olmaz. Bir sənə var, mən barışasız adlı öyləm, çox qutardım gəldim. Hamısını deyən o tüləhmə qabı, bunu avara qardaşı. Danışanda da ağzına küllü doğuşan yerləşmir. Onu bandit dostu gəlməsəydi, əminlə qardaşı oğlunun arasında da pərdə götürülməzdi. Başa düşmədim. Maqa neynəsin? Az əminə qardaş oğlu arasında çoxdandan pərdə götürülmüşdü. Vabşey, heç karniz də qalmamışdı. Nə pərdə? Pərdə bak. Ay, ya Frisko. Dəli şeytan deyir, çubuğun ağzını çöyür o tərəfə. Səni görməli gülcəm. Bax, Polastaz, yavaş git. Qırmızı baş. Sen ben bu Dilber'i mövsümə niyə görə aldın? Yazığım gəldi ona. Dedim bir yerdə işləyirik. Yaşı keçir. Yazıqdır, qoy geçsin bir gün görsün. Qardaşım oğlu da xoşbəxt olsun. Mənə də dua eləsinlər. Ay, mən demədim ki evlənəndən sonra mənə kəllə atasız. Siz öləsiz, sizə elə kəllə ataram ki öküz mənim yanımda gələt eləyər. Mən belə keçəl olmağım, sən kənddə başı yerə soxmur.
Ne mənada kızım? Bunun başka ne mənası var? İndi baxma da. Buna bax, kişi gəzibsin, nəsinə deyir. Bax, mən kişiyəm, kızı da başı keçəldi. Elə şey işitməmişəm. Yox, yox, kızım, işitməmişəm. Sən bir də narahat olmayı, əgər bu vaxtacan deməyiblərsə, bundan sonra da deməzdir. Eh, kızım, deməyiblər də sözdür. Üzümə tüpürübləri, day mənə nə vedirə bağlamadılar. Mən hər sözü sənin yanında deyə bilmirəm axı qızım. Gedib özünü nəsə eləyərsən, sonra mənim qızım kim olar? Dilbər. Dilbər. Bəs bu nə tər yun çırpaqda? Kimi döysən sən orada elə? Hə? Yaxşı ki, bunu Barat görmədi. Görsəydi, bax, bu yun kimi saçlarını didərdi. Ay, belə yaxşı eləyirəm. Əlimin içindən gəlir. İçində bir noxud var, noxudun içindən gəlir. Sənə dəx var, yun da çırpıram da. Şəkil orada olanda daha yaxşı çırpıram da. Sənə dəx var, yun çırpmaq döyüm, çırpıram da, çırpıram. Belə olanda daha ürəklə çırpıram da. Özünü elədiyi pisliyi ona heç kim eləyə bilməz. Mən bu ifritə Dilbəri mövsüm alandan sonra mövsüm mənə düşmən kəsilir. Günahkar özüməm, hamısını özüm elədim. Gül mənim başıma, gül başıma cavab. Gül başıma, gül başıma səni. Ay atar. Başıma niyə qapazlıysam? Sən almamısan, get boşaltdır da. Burada nə var ki, boşaltdır çıxsın getsin. Qardaş oğlu gün kimi yaşayırdıq da bir həyətdə. Bu yad qızı gəldi, aləmi vurdu bir-birinə. Yox, yox, belə getməz. Nə qədər ki o ifritə Dilbər o evdə gəlindi, mən mövsümdən düşmən olacam. Eyb yox, mən bilirəm nə eləyəcəm. Mən bilirəm, sən çörək yürək qızım. Sən çörək yürək, sən narahat olma. Ay, ata, zarafat elədim. Ay, kişi boşaltdır belə. Nişastının gününə bax da. Bədbəx. Sən mələyi sevirsən? Hələ sən bilmirsən,
Mən onu sevirəm. Hamı bilirəm, mən Mələyi sevirəm. Ha? Hamı bizim haqqımızda bu yaxınlarda bir dənə kino da çəkəcək. Həti və Məliş. Ha? Hələ mən gör nə gündəyəm. Mən özüm yemirəm, ona yedizdirirəm. Mən özüm yemirəm, ona geyindirirəm. Ha? Mən bilmirəm kim kimə geyindirir. Başa düşdün? Ha, sığırım, Özə, əlbə o cibində saxlayıb. Məni çox marana saxlama, başa düşdün? Məni qorxutma. Mən saygınım buna. Atlanıb düşəcəksən sən mənim qabağımda. Ebi ya, ay dünya, sənin mədən, sənin mədən. Ana sudu götürməli, mən sənə günlərlə keçi sudu daşımışam, keçi sudu. Sən indi mənim qabağımda atlanıb düşürsən, hə? Atlanıb düşmə, hətən başa, atlanıb düşmə. Özüm ölüm, səni öldürəcəm. Ebi ya, demək sən hər o yoldan keçən bir qadına görə qardaşımı öldürsən, hə? Qardaş qına turku, sən ətən başa. Hə, o yoldan keçən də öyrə, mənim uşaqlarımın anası olacaq, bildin, anası. Hələ həyəsizlik eləmə! Hələ bilməyə olacaq kimi uşaqlar anası olacaq. Başa düşdün? Axırıncı dəfə belə yağ yaxmasını nənəm vermişdi, Madilbər. Hə, sən cırtdan zatsın, ha? Yaxma deyil. Dilbər, bütün dünyanın aşbazları yığılam. Dəlik də baldızım. Belə dadlı pişirənməzdən. Axırıncı dəfə mən zaftırıqı nə vaxt eləmişəm yadımda deyil, amma hələ beləsindən olmuyor. Məsim, bunu ləzzətdə eləyən reklam olmasın. Yeni Zelandiyadan olan əsl təbii beskau kərə yağıdır. Belə gəlinlərin üzünü ağ eləyən beskau kərə yağıdır. Üzün ağ olsun. Muş olsun. Yanlış Dilber, если бы деньги olsaydı, гостиный, спальни, уникальный диван, кресло, кухонный мебель алардым. Madeira'da qiymətlər çox münasibdir. Hələ istəsən, üstəlik faizsiz kreditlə də ala bilərsən mebelləri. Çüsnü. Bəs necə? Klyanus neçə ildir Rusiyadayam? Hələ belə turşu yeməmişəm. Ay, Rusiyada belə turşu nə yəsir? O, mədəyin Azərbaycandır. Dadlıdır, ləzzətlidir, bizim tarladır. Beskau kərə yağlarının baş sponsorluğu Madeira Mebel və bizim tarla markasının sponsorluğu ilə Baldız serialı reklamlardan sonra davam edəcək. Beskau kərə yağlarının baş sponsorluğu Madeira Mebel və bizim tarla markasının sponsorluğu ilə Baldız serialı reklamlardan sonra davam edir. Sən nə əcdaf adamsan? Orada pullarımı oğradın. Durub o boyda yolu gəlmişəm ki, bura pullarımı qaytarasan. İndi də oğurluq edirsən? Əl çəkmə, deyirsən bu trafik hərəkətlərindən, Bəsdir də. Sənə paloşnadır. Dışəsindən şiyat Robin Good. Sənə kimi nimuşinalardan alıram, nujnası olanlara paylayıram. Ya tako, tuto tako, Ya baxa, ya baxa çiripaxa. Baxa, ala elimi soğuk suya sağa, sənə ağrıtmasın. Sağ ol, ciyərim yanır. Sən busan da busan, bomuş izni yaşayırsan, ay bəq, bəq! Sən kimsən? Aya burjuva! Burjuva! Aha, aha, aha! Aha, aha, aha! Aha, aha, Onu bildim, bildim. Sən dolmalıq kələmlə borşun kələmini ayıra bilmirsənsə, o evdə arvaq sənin nətər saxlayır, Aya, o soğan deyil, elə bax ona görə elədi. Soğan bilsən hansıdır? Onu soyanda ki, dədən öləndə nətər ağlayırdıq, səni elə ağlatmadısa da apar qaytar. Ay, sənə deyirəm, onun petruşkasını vura kişi, onun dad verən elə petruşkadır da. Bir gün gələcəm sizə, mən onu pişirərəm, barmaqlarını sənə yalatdırmasam, mənə də bozbaş mövsüm deməsinlər. Ay, mövsüm!
Möse! Oy Möse! Ay eşitmişsen beni, sen dinle Möse! Oy Möse! Möse! Sen canın çıkma çöle, korkuram. Birden seni nesil eyler ya? Korkma, neden korkursan ya? Şimdi geçmesem diyecekti ki yedi varbahtların içine girip de çöle de çıkmır. Ama lan, kişini çağırarlar da, çık görey ne deyir? Ay Möhsüm, sen ona fikir vermeyi. Ona ne var ki? Kardeşsiz kalmalı, kalacak kalsın da. Hiç vecine de diyor. İndiki zamanı pisli, ersiz kalmak çetindir. Kalkın otur yerinde. Çık görey ne deyir? Ay cehara çıkırsan çıkma. Möhsüm sen anlatacağım. Yok şu hayır, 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 o görüntü kişi ne deyir bu? Çık görey ne deyir? Kulak asma buna. Buna bak. Ay Möhsüm, sen Allah çıkmayı. Möhsüm! Aman ne de şifte ha. Ay Möhsüm! Möhsüm! Dizler! Dizler! Möhsüm! Kırmızı baş! Asya! Ha! Möhsüm! Möhsüm! Emre'nin elinde balta var ya! Sen de balta götür! Möhsüm! Ayıptı, geç gör Emre ne deyir? Sen yat kızına kulak asma. Biz bir kişinin belinden gelmiş yakı git. Oh! Hiç bir kişi belinden gelene okşamırsınız da. Yani ki sen hara Möhsüm hara. O mənada deyirəm. Ay Möhsüm! Ay adam kişi olar. Ay kişi görsən. Ay bəs sizə bu arvatların arxasında gizləndin. Kişi sən buna gəl, sənin işin var. Möhsüm! Ala baltanı götür, balta bıçaktan yaxşıdır. Sen niye bu işte? Gəlim! Sağ gözünə gül, gəlim oğlum! Sağ gözünə gül, sağ gözünə gül, sağ gözünə gül! Gəl birbirimizi! Aç be! At mısın? Baha özüm ölüm ağırdır baha. Oydu. Baha at mısın? Baha Murat at mısın da Murat? Oydu. Baha bırak. Tıkış bak onu da uşak da. Baha. Özüm ölüm duyalım. Yer üstünde dalaşan, mümkünsünde dalaşırlar. O deyir ki, ben arvadım birinci otursun. Bu birisi deyir ki, yok toya birinci biz gideceğim. Benim arvadım oturmalı. Fikir vermeyin, gelin, narahat olmayın. Gelin, keçin, eyleşin. Sizi geçip bir kız eyleyeceğim. Eyleşin, oturun. Çıkardım. Bazın damağda tırkalayıb, salıb ortalığı qırdırır bir-birinə. Birazdan qan su yerinə axacaq, axacaq. Su axır, harda axır su? Ne istəyirsiniz, necə düzəldim? Nə su, deyirəm qan su yerinə axacaq. Az eşit bura ne səni? Baktan axır, bağladan baxır. Bu nə doluydu? Tupoy, deyirəm qan su yerinə axacaq. Baltanın biri bir köpükdən, baltaladılar bir-birinə, tez özünü çatdır da bura. Ha? Bir dəqiqə. Baba! Ələk! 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 Pulumu ver! Pulumu ver, əzim var! Pulumu qayta! Gel bura! Ay, tırafta! ay, bizim salon o kadar güzel salonda. Hamı istir ki hayat yoldaşı burada bezensin. Ay, Allah, ne güzel. Ben onu sevirəm, başa düşdün. Ben iç bakışlar, ben elə aşık olmuşam. Dərimi soğan kimi soysalar da, bədənimi bu almaya batılmış iğne kimi deşik eləsələr de, mən mələkdən vazgeçmem.
Sancağı ne de o elimde. Ha buraya gel. Ne adam kişi olur ha. Şun onu şun. Gör arvat ne şirin şeydi. Eminle kardeş oğlu baltayla koydunuz siz ha. Kül başıma zamanı kül. Mersi. Ne olsun emindi. Gördüm baltağı kaldırır bur tepesine. Ha? Sen de benim erimsen. Tutulasın. Zatok gayret üstünde tutulasın. Narahat olmayayım ben seni gözleyeceğim. Lazım olsa yalvala peredatçı da getireceğim. Afiyet olsun. Ha Kayser ben pulumu. Ha Kayser benim rublumu. Bana rubul atın hele anasından olmuyor be bildiğin. Ay yavaş kaçtı satabilir miyim baksana? Pulumu yemişsen at kimi kaçırsa? Ay mağda! Ha pulumu ver! Mevsim abi! Ay Mevsim abi! Mevsim abi! Atam değil baltamı versin. Odun doğrayacağım. Ay Mevsim. Hı. Abala yakışıdır. Baltanı ver uşağa aparsın. Ayıp uşağa eli boş yola salma. Bir baltanı bala. Dedene denen ki bizim pulumuzu balta kesmir. Küttü. Cavan eminin baltası geşek kesir ha. Kendi. Öyle denersiniz baltanı verdi ha. Ama sizin kapıya gelmeliydi. Tentip bizim kapıya girip. Artı değil. Artı değilim sen bir de. Bak şu ayıptı komşu var. Komşu var. Hala hala. Adam onu apar uşağa ver. Özümüz de eve girin. Burada kişi sepeti gelir ha. Gelin. Dedənə halaldır. Girdi Mövsümün qanının arasına. Sağ ol bala, dedən də bir işə yaradı. Eşdirsənə, çıxanda qapını bağlay. Karvansara qapısını döl açıb qoydum bayaqda. Ay Mövsüm, dedən gəl də, da. Bala, qardaş oğul, mənə diqqətlə qulaq as. Sən bu dilbəri boşa geçsin. Ay, o bizi bir-birimizə qırdıracaq. Bala, bax, sənin atın yoxdur. Mən sənin atan əvəziyəm də düz demirəm. Ay sağ ol. Bax bizim günümüzə bax. Diyanmışıq əmi bala üzə, əlimizə balta. Vallahi o bizim aramıza qan salacaq. Abala, mən sənə deməmişdim ki evlə. İndi deyirəm boşa. Ay kişi boşa geçsin qulağa. Ay, bir əmin qızına bax da, mənim qızım telliyə. Ay gör onu nə günə salıb bu dilbər. Ay, indi kimə lazımdır, onu kim alacaq? Mövsüm. Bir de bacıov kirrəşə ha baratı. Sənin canın üçün nə qədər ki o yad qızı sənin arvadındır, barat hələ gedə bilməyəcək. Başa düşdün? Tamam. Ne olub atırdı? Kimin qanı axıras? Əl girdilər. Kim girdi? Bəyə telefonda deyirsən su axır, indirsən girdi. Qancı nə olub? Atamla bacımın əri bir-birinə girdilər, dağıtdılar qan sel yerinə tökmüldü. Vay. Ama bir dəqiqə maqa. Aslı niyə ağlayırsan oğlum? İndiki zamanədə kiməsə görə ağlamağa dəyməz. Bütün kişilər bir bezin qırağıdır. Ha sən? Mən bezin qırağı yox, mən bezin düz ortasıyam. Dur, sənə hava lazımdır. Gedək. Narahat olma, əminlə qardaş oğlu dava eləməz. Gedək, sənə dəniz havası lazımdır. Gəl havaya. Nə qədər ki burada qan düşməyim, çıxın gedin. Pul da lazımdır. Sonra burada keçəndə biraz bir dəqiqə. Ay xanım. Gödəkçəmiz qaldı, buyurun. Ay kız,
Ay dağla kızı Reyhan. Elə düz deyirsən, nə qədər qan düşməyib, gəl qaçırdım səni. Gedək xoşbəxt olduğumuz yerlərə. Yoxsa hətən başa bizə imkan verməyəcək, bilirsən onu. Qələt. Can. Sən doğrudan məni sevirsən? Sevirəm. Qaşların arasında. Nəsə var ya qaşın arasında qoyursun? Dumdum kurşunu dəkdi, dumdum kurşunu dəkdi. Bir avcı vurdu beni, bin avcı beni yedi, bin avcı beni yedi. Ah dedim ağladım, yaremi bağladım. Ah dedim ağladım, yaremi bağladım. Ey diyar boyun eğdi, Mevlam Kerimsin dedi. Hançer yarası değil, domdo burşu değil. Zehlim gitmişim koftası da. Atıb ortalıkta, al. Yaxşı eləyirəm, sənin koftanla da tozu alıram. Dilber. Ha? Mənim səndən vacib söhbətim var, Dilber. Var, var. Xeyr ola. Cavanla söhbətdən sonra bir tərsən ha. Xeyirdir mi? Xeyirdir Dilber, xeyirdir. Amma evdə yox. Gəl evdən çıxaq. İkimiz olan yerdə deyəcəm Dilber, gəl. Opalara. Gəzməyə gedirik. Gəl gəzdirəcəm səni Dilber, gəl. Hala Dilber. Sənin o ifritə bacıvı mövsüm haralarası apardı. Haralarası. Ay. Kırmızı baş. Tüley oğlu tüley. Piyanus Dilber, если бы Денго сайды, гостиный, спальни, уникальный диван, кресло, кухонный мебель алады. Мадейрада кыйметлер чок мунасибди. Хэлэ истерсен, үстэли фаизсиз кредитнэ дала билэрсен мебельлэри. Чесно? Бэс нече? Клянус нече эвді русетті ям. Хэлэ бэлэ турши имэмшам. Ай, русетті бэлэ турши не языр? O, mədəyin Azərbaycandır. Daxtıdır, ləzzətlidir, bizim tarladır. Beskau kərə yağlarının baş sponsorluğu, Madeira Mebel və bizim tarla markasının sponsorluğu ilə Baldız serialı reklamlardan sonra davam edəcək. Beskau kərə yağlarının baş sponsorluğu, Madeira Mebel və bizim tarla markasının sponsorluğu ilə Baldız serialı reklamlardan sonra davam edir. Trepka maga. Tellini uğramışam. Telli mənliydi. Eşdirsən, ya mən pulumu verirsən, ya da iki dənə variantım var. Qulaq as deyirəm. A variantı. Ya tellini öldürürəm. B variantı. Ya da tellini öldürürəm. İndi özün seç. Seç hərflərdən birini mənə göndər. Dava. Mən səni burana görə gətirdim ki,
Ha, bilirsən nə var deyirlər? Sözün qısası, mən səni boşuyuram, əssalam. Cavan əvin mənə deyir ki, sən məndən qabaq bir dəfə ərdə olubsan. Amma sən bunu mənə demirsən, Dilbər. Demirsən. Mövsüm, boşuyursan məni. Hə. Mövsüm, sən mənə boşuyursan. Bəli. Mən özümü öldürəcəm. Xeyr, öldür. Hə, Mövsüm? Öldürəcəm özümü! Özümü öldürəcəm! Mövsüm! Hə, mənə zəng elədin. Sən də vaxt atdın. Yazı uşaq öldü deyə barmaqdın. Ayısa, indi həriflərdən birini seç, göndər mənə. Hala deyə. Diri, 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 diri. Gidin, bax, hər öz yerin mələkdirsin. Ona görə çöpük olmur. Desin. Götürdü, hə? Sən əğmi hiss elə, hə? Bura... Mən səni gördüm. Görəndə dal elə, burdan vurma. Əminim, qardım. Sözü, bez, bez, bez. Allah, mən hara getdim, Allah. Atır məndə belə, mən bez yadam. İndi eləyə bilmirəm, o gələndə. Göz yumurduna Yaxşı qaynanalar gəlinlərlə gedir yola Yaxşı baldız da var ha Kaş bizim baldız düşə baldız əlinə Bəlkə acıyar gəlinə Qaytar salam qırsaq qız Sən yana sana baldız Nəcür ki mən yanmışam Odlana sana baldız Beskau kərə yağlarının baş sponsorluğu Madeira Mebel və bizim tarla markasının sponsorluğu ilə Baldız serialı bitdi.